Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkişi təqdim edirik. 14 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 96 kvadratdır. Qazlı kupsalı bir binadayıq. Orijinal 2 otaq olub, amma 3 otağa PDK eləyiblər. Burada belə bir detsk yataq otağı var. Gördüyünüz kimi genişdir, 2 dənə normal yataq dəsti yerləşir. Santar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada digər santar qovşağıdır. Burada belə bir yataq otağı var, geniş yataq otağıdır. Xırdalan dairəsində yerləşir. Tam Prospekt yolun kənarıdır. Yenə təkrar edirəm. Qazlı qupçalı bir binadır. Burada isə belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışı var. Belə bir balkonu var. Burada isə belə bir qonaq otağı var. Bu mənzilin qiyməti 110 min manata satışa çıxıbdır. Geniş qonaq otağıdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə edə bilərlər. Bugünə bu qədər, sağ olun.